İyulun 1-dən etibarən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin keçirdiyi yekun tibbi müayinə zamanı daha əvvəl hərbi xidmətə yararsız hesab edilən bəzi çağırışçıların əslində hərbi xidmətə yararlı olduqları məlum olub. Bunu Real açıqlamasında Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin İdarə Heyətinin sədr müavini Ramin Rızayev deyib. Bundan başqa, əvvəlki dövrdə səfərbərliyi və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Hərbi Həkim Komissiyasının keçirdiyi tibbi müayinələrdən sonra çağırışçının hərbi xidmətə yararlılığı ilə bağlı bəzi səhv qərarlar qəbul edilib. Yəni, hərbi xidmətə yararsız şəxs yararlı hesab olunaraq hərbi xidmətə göndərilib. Agentlik rəsmisi bildirib ki, buna səbəb dar çərçivədə tətbiq olunan tibbi müayinələr idi. Dəyişiklikdən sonra artıq bu proses daha detallı həyata keçirilir. Belə səhv ehtimallarının aradan qaldırılması üçün, yəni xəstə olan vətəndaşın, yararsızlığı olan vətəndaşın hərbi xidmətə yararlı hesab olunaraq göndərilmə ehtimalının qarşısını azaltmaq üçün vətəndaşlar artıq geniş tərkibli tibbi müayinəyə cəlb olunurlar. Həmin tibbi müayinənin xərcləri də icbari tibbi sığorta üzrə Dövlət Agentliyi vəsaiti hesabına ödənilir. Dərinləşdirilmiş müayinələr vardır. Artıq həmin xidmət paketində ultrasəs müayinələri, exo müayinələri mövcuddur ki, əvvəllər bu müayinələr aparılmırdı. Lakin indi həmin müayinələr aparılmaqla ehtimal xəstəliklər də, gözdən qaça biləcək xəstəliklər də bunlar artıq üzə çıxarılır. Ramin Rızayev bildirib ki, çağırışçıların şəhadətləndirilməsi ilə bağlı proses tam olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə həvalə edilməyib. Onun sözlərinə görə, Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyi yararsız və ya qismən yaralı hesab edilən çağırışçıların yekun müayinəsini həyata keçirir. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin hərbi həkim komissiyaları yenə də vətəndaşları ilkin olaraq şəhadətləndirir, orada ilkin müayinəsi aparılır. Qeyd etdiyim kimi, yararlılıq barədə qərar qəbul edərlərsə, onlar artıq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə yekun müayinəyə üçün gəlmirlər. Çünki onlar artıq yararlılıq barədə qərar verilib. Hansılar ki, barəsində sıradan kənar həqiqi hərbi xidmətə yararlılıq və ya müvəqqəti yararsızlıq və ya yararsızlıq qərarı verilibsə, 4 kateqoriyadır bunlar. Həmin kateqoriyadan olan qərarlar yekun tibbi müayinə üçün, təkrari əyani baxış üçün agentliyimizə göndərilir. Prosesin təkmilləşdirilməsi məqsədi ilə inteqrasiya edilmiş rəqəmsal sistem qurulub. Müraciət etmiş vətəndaşlar müasir tibbi cihaz və avadanlıqlarla təsis edilmiş ixtisaslı həkimlər tərəfindən, agentliyə aid olan həkimlərimiz tərəfindən istənilən həm laboratuvar, instrumental və diaqnostik üsullarla müayinə edilir. Müayinələri demək olar ki, bir gün ərzində tamamilə yekunlaşdırılır və növbəti gün ərzində də həmin müayinə nəticələri tibbi qiymətləndirmə komissiyalarımız tərəfindən sistemə daxil edilir. Qeyd edək ki, Prezident İlham Əliyevin ötən il imzaladığı sərəncama əsasən, bu il iyul ayının 1-dən etibarən müddətli həqiqi hərbi xidmətə çağırışçıların şəhadətləndirilməsi ilə bağlı yekun tibbi müayinəni Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi həyata keçirir.